Türkiye Axını Kəmərinə ayının 21-28-də illik texniki qulluq göstəriləcək və bu səbəbdən boru kəmərinin hər iki xətti ilə Rusiya təbii qazının nəqli müvəqqəti olaraq dayandırılacaq. Bu barədə Qazprom məlumat verib bildirilib ki, təbii qaz nəqlinin dayandırılması bütün maraqlı tərəflərlə əvvəlcədən razılaşdırılıb. Türk axını kəməri ilə Rusiyadan Qaradəniz vasitəsilə Türkiyəyə, daha sonra isə Cənubi və Cənub-Şərqi Avropa ölkələrinə təbii qaz nəql edilir. Layihənin ötürücülük gücü ildə 31,5 milyard kub metrdir.